taraftan xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Azərbaycanın qeyrətli oğulları arxamda dayanıb, bir kamil ölsə minlərlə erməni öldürürlər. Bu sözləri redaktor Azə açıqlamasında məşqçi Kamil Zeynalla ermənilərin başına 1 milyon dolar qoyması ilə bağlı danışarkən deyib, mənim başıma pul qoyub nə edəcəklər? Onlar ancaq kənardan nəsə deyə bilərlər. Bizim başımızın dəyəri heç olmasa 1 milyon edir. Onlarınki heç bir manat da etmir deyə Kamil Zeynalı Instagram hesabının bağlanması ilə bağlı da danışıb.